London'un Queen Mary Universitetində Erməni tələbələr Dağlıq Qarabağ 2020-ci il müharibəsindən sonra vəziyyət mövzusunda tədbir təşkil edib. Həmin görüşdə Azərbaycanlı tələbələr və gənclər Ermənistanın Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfiri Varujan Nersisyana sərt etiraz ediblər. Britaniya Azərbaycanlı Gənclər Hərəkatının təsisçisi Qasım Qurbanov bildirib ki, ermənilərin və erməniperest tarixçilərinin iştirak edəcəyi görüş barədə bir həftə əvvəl xəbər tutublar. Onlar, Azərbaycanda Dağlıq Qarabağ adlı inzibati ərazi olmadığından tədbirin adını dəyişdirilməsini tələb edib, Azərbaycan səfirinin də görüşə dəvət olunmasını və diyalog aparılmasını təklif edib. Azərbaycanlı tələbələr görüş iştirakçılarına yalan məlumatlar verən, sübutu olmayan iddialar səsləndirən səfirə ciddi itiraz edib, faktlara söykənən çıxışları, məntiqi sualları ilə onu susmağa məcbur ediblər. You mentioned about international law. To remember about international law this year. Qasım Qurbanov hətta Ermənistan səfirinin kamera önündə deyil, universitet daxilində də görüşmək təklifini qəbul edib. Qasım Qurbanovun səfirlə dəlillərlə danışması, səfiri ermənilərin yalan danışdıqlarını etiraf etmək məcburiyyətində qoyub.